Kursun spotsuna. Nasıl? Bir dakika gözlüğü, bir dakika gözlüğü, bir dakika gözlüğü. Nasıl? Bir dakika gözlüğü. Çabuk elime bak. Yok, bir hoş geldiniz. Kadınlarınız mübarek olsun. Hadi millatlar. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz.
gözəl məktəbin açılışı ilə təbrik. Biz də söz veririk ki, yaxşı oxuyacaq. İnternet uşaq olurlar da, mən gözəl uşaqlar. Xoşunuza gəlir məktəb. Neçə məktəbimiz var? Birinci sinifdir bu. Bəli, birinci sinifdir. Yəni, bunlar yeni başlayacaq. Başlayabilirim, bəli. Təbrik edirəm sizi. Çox sağ olun. Çox sağ olun. Gülahə bir fərq. Geçen hatırlarla hazırlıyorum. Bakalım buraya. Sağ ol. Azərbaycanın en güzel mektəblərindən biri. Tebrik ederim. Sağ olun. Çok sağ olun. Bir biz için elimsiz Allah min yetirsin. Sağ olun. Bizi rüyü sadakette böyle geçer mektep bittiğine göre ona can sağlık. Sağ olun. Çok sağ olun. Prezidentiniz bu kənddə olub, bu gün də siz olursunuz. Yəni mən Ərazi nümayəndəsi kimi sizə, prezidentimizə, kənd ictimaiyyəti adından, kəndin ağsaqqallar, ziyalıları adından öz dərin təşəkkürümüzü bildiririk. Bu bizim kəndimizdə ilk ictimai bir tiklidir ki, yəni ki, masalda olan Heydər Əliyev fondu hesabına tikilən ikinci məktəbdən biri bizim bəxtimizdədir. Buna görə biz bütün ağsaqqallar adına, bütün ictimaiyyət adına sizə öz minnətdarlığımızı bildiririk. Daha da bundan uğurlu məktəblər masalda tikilsin. Yəni bu bizim bəli, bu belə bir iş icraçılarının sayı çox olsun. Ona görə biz sizin hamınıza minnətdarıq. 1-2 ildən sonra bütün əsər kəndlərində belə məktəblər. Ona görə də ki biz tam minnətdarıq istəyirəm. Bizdə iki xeyriyyətimiz də bu təşəbbüslə qoşulub gözəl məktəb kimlər, Niyancı kəndində, Yerdönmə kəndində iki məktəb kimlər dövlət vəsaiti qoyulmadan. Dövlət proqramında da iki məktəb. 6 məktəbin açılışı olacaq. 6 məktəb.